Bravo. Üzr hesab edelim. Səhər səhərdə istər istəməz insanın necə ki səhər səhər səsi qaçırsa. Mikrofon var sizdə. Var. Sazda da elə bir belə deyək də insan kimi həssaslıq var. Çünki soyuqdan istiyə düşəndə, istidən soyuğa düşən kimi istər istəməz. İllahi, bu nə qədər. Mən bunu ilk dəfə eşitdim. Bizim bunlar bizim universitetimizin tələbələridir. Aşıq sənət ixtisasında təhsil alan bizim tələbələrimizdir. Şəmistan, Kəramət, Ayxan hər üçü də çox istedadlı bir oğlanda. Amma bir məsələ var ki, bunlar həddindən ziyada o qədər məsuliyyətlidirlər ki, yəni efirə çıxanda, bir tədbirə çıxanda adam var ki, fərqində deyil. Bəli. Amma məsuliyyət onların bir tələbə kimi, bir ifaçı kimi özlərində də var ki, yəni bir insan kimi. Hər zaman hər şeyə çox həssaslıqla yanaşırlar. Və bugün də düşünürəm ki, hər halda çalışdıq ki, vallahi, normal möhtəşəm, bir şey olsun. Möhtəşəm. Özdə müəllimlərini bəli oxşayacaqdılar. Onların fəzail müəllim kimi müəllimləri var. Bizdə belə bir şey var, Xoşqədəm xanım. Elə bizim Mədəniyyət və Sənət Universitetinin rektoru çox hörmətli professorumuz Ceyran xanım başda olmaqla bütün kollektivimizi də salamlayıram və bu gözəl bayram münasibətli ürəkdən təbrik edirəm. Bizim Aşıq Sənət İxtisası Kafedrasında çalışan müəllimlərimiz, biz elə bir ənənə qoymuşuq ki, mənim tələbəm tək məndən yox, Samira xanımdan da bəhrələnməlidir. Samira xanımın tələbəsi tək Samira xanımdan yox, Altay müəllimdən, Nemət müəllimdən, Hafiz müəllimdən, Murad müəllimdən və digərlərindən mütləq şəkildə bəhrələnməlidir. Çünki möhtəşəmsiniz. İfa elə bir şeydir ki, tək bir müəllimin istiqamətinlə, müəllimin dediyi yolla getmək düzdür. Digərlərindən möhtəşəmsiniz. Kafedramızın müəllimlərində başda Samira xanım olmanın hər birini salamlayıram və təşəkkür edirəm. Çox sağ olun, uşaqlar, möhtəşəmsiniz, ürəksiniz, sizi mən alqışlayıram, çox gözəl də. Yəni, ay Arzu xanım, mən amma sizə birazca gözlərim yaşardı. Özə yanıq kərəmi ifa edəndə yadıma bir çox şeylər düşdü. Valla, yəni, nəysə. Piş-düş edəmsən, əsas ondan danışı. Bayrama hazırlaşmışsan ya yox. Baxıram. Piş-düş, valla Ali, Allah verəndən eləyirik evdə. Şəxar, böyle paxlava pişirmişsən. Paxlavanı mən düz 20 gün bundan qabaq pişirmişdim. Pişirdik də, yedik də. Amma hələ... Qoval? Qoval pişirə bilmirəm ki. Bir dən paxlavanı yaxşı pişirə bilirəm. Qatlama denən pişirsin, qatlama. Qatlama pişir. Onu bacarmıram. Nəyə bacarırsan da? Paxlava pişirməyə bacarıram. Nasıl bak, kocana yaxşı bakmışsan? Davanı sal, davanı sal, sən axtarama yeni temalar var. Yaxşı baxmasam deyənlər, o səndən canım girirsən. Allah bərəkət diləsin hamının süfrəsini. İndi... Tema yox, mevzu hoş qədəm. İndi pişirdiyimizdən pişiririk, düşürdüyümüzdən düşürürük. Onsuz da belə bir şey deyim də, nə vaxt ki elə süfrəni bəziyirsən evdə? Deyirik, bizdə deyirik, havaq yiyib içmək deyil, o bayramdır da. Sən Allah, bu şov aləminin bahar qızı kim dayarsın? Baharım. Bu şovda bir bahar var da, bahar. Mənim baharım. Bahar Lətif. Bahar Lətif qızı. Mənim baharım, hə. Bir bahar var da, hə. Salamlayıram. Bəs o sizin üçün kimdir, deyən Rövşən bəy? Öyle deyir, elə bir dənə bahar var da. Onu deyirəm ki, ikinci bahar. Həmi gözəl ürəkli xanımdır, həmi gözəl səsi var, gözəl insan kimi də, xanım kimi də, xanımdır, gözəl balaları, gözəl... Buradan salam dürü Bahar xanım, hamımızın əzizi. Yəni siz də deyirsiniz, Bahar qızı, Bahar qızı. Bir dənə Baharımız var, o da indi, o olsun. Bahar xanım. Gəl də gələn, Bahar nədə dəyişəsi deyirəm. Necə? Gəl də gələm, ay ürəyim, darıxmışam dünya qədər, ay gözəlim. Ay Arzu, ay mənim ürəyim, küsül olduğun biri varmı? Gətirək bu günləri barışdıraq səninlə. Mən küsülü heç kəsdən qala bilmirəm. Küsmüşəm, sonra barışıram. Özün? Hə, özün barışıram. Günahı var, yoxsa yox? Onun günahı da olsa elə barışıram. Bizim gibi. Yox, əzim, yox. Mən öyləyim, səni gidinim. Mən Rövşən bəy öz fikrin desin, digərləri də qonaqlarımız öz fikrin desin. Mən özüm günahım olanda səhvimi etiraf edib üzr istəyirəm. Amma bir başqasının günahı varsa, mən gedim onunla barışım, o sabah başqa bir günah. Ondan sonra başqa bir günah. Sonra da mənə arxadan xəncərlə elə vuracaqdı ki, yaram sağalmayacaq. İslam məncə bağışlayıcı, o da benim gibi. O da çabuk bağışlayıcı, mikrofon versən. Əhməd də məncə bağışlayıcı, böyle yaptı ama
O da bağışlayın. Ben sevmirəm. Əgər Xoşqədəm xanım dediyi kimi səhvim yoxdursa heç vaxtı getmərəm. Yəni üzr istəmirəm. Niyə üzr istəyim ki? Gitməndə sıxıntı yox. Ayağına gəldiyi zaman da geri göndərməzsən. Yox, ayağıma gəldiyində artıq onu üzr istəməyə gəlir. Yəni belə deyim də, siz Xoşqədəm xanım çox düzgün vurğuladı onu. Bir insana o şansı o artıqlaması ilə verəndə artıq üzr istəyirəm ifadəmə görə başını itirir. Bəli. Sonra başqa şeylə səhv edir. O elə bilir ki, sən həmişə belə olmalıdır. Bəli. O özün bir müddətdən sonra elədiyi səhvə görə öz-özünü məhkum eləmir. Özünü daima düz sayır, doğru sayır. Heç vaxt o nəsə əvvəl mən Arzuxan kimi idi. Məni həyat bu yerə gətirdi, çıxartdı. Yəni elə bilməyin ki, elə mən əvvəl belə idim. Yox. Mən əvvəl insanlara, məsələn, tutaq ki, bax bu qoğalı oradan ora qoymuşdum. Mən onu o qədər şişirdirdim. Möhtəşəm, bu belə, bu elə, ondan sonra gördüm yox. Bəli. Elə şeylər var ki, elə o günahlar var ki, onlar ümumiyyətlə bağışlanmaz. Düzdür, bağışlayan Allahdır. Amma elə insanlar var ki, onları elədikləri hərəkətlərinə görə, o danışdıqları sözə görə ümumiyyətlə bağışlamaq olmaz. Onlar həqiqətən, onlar bağışlanmaz. Onların xislətləri xarabdır. Amma o ki, yaxın bir qohumlarım, bir doğmalarım var. Hə, yüngül var, hə. Məsələn, söhbət yaxınlarından, doğmalarından gedir təbii ki. Amma, yəni, mən eləyəm ki, götürürüm telefonu, nə arsınız, nə tərsiniz? Bilirəm, o utanır mənə gəlməyə. Amma mən onu yenə də... Nə bilim, röşəmək, düzləyir. Mikrofonu röşəmək, düzləyir. Aslında, yəni, işin özü şu, eşyə at müamələsi yapmayacaqsın. Eşek, at. Gözəl sözdü, bu da gözəl sözdü. Küsür olduğunuz var mı, gətirək? Yox, küsür olan bayramda küsürlər var. Yəni, amma ümumiyyətlə küsməyi sevmirəm. Yəni, bizə, yəni, mən özüm üçün, yəni, amma əlbəttə ki, xoşuma gəlməyən, nə bilim, elə bir şeylə var ki, xoşuma gəlmir. Çalışaram ki, ondan çox görüşməyim. Amma xətrinə də dəymə. Belə görüşərəm, salam verək, amma mən ləzzət eləmirsə, mən onunla oturmağım. Nədə? Ona çalışıram uzaqlaş, yaxına qoymuram. İslam. Fəzahir bəy. İslam. Bəli, işdirəm. Küsü olduğun var mı? Yox, mən elə bir adamdan küsülüyüm yoxdur. Bilirsin, nətərdə, bizdən axsaqqallar, məsəl üçün, olur da, bəzən görürsən səhv eləyir. Olur da, həqiqətən də. Amma mən gedib ona deyirəm ki, axsaqqal, ola bilsin bir anlaşılmazlıq olsun ki, bizim o özün də müəyyən bir vaxt, zaman gələcək ola bilsin səhv eləyə bilərsən, özün də müəyyən çatışmazlıqların var. Amma bayaq çox gözəl qeyd eləcək. Baxır o inciməyə nəyə diyor, dərəcəsinə baxır onun. Dərəcəsinə baxır, nədən ötər. Amma adam da var ki, siz demişkən, yəni bu adam konkret bu işlə məşğuldur. Yəni bu iş elə bunun üçün ənəniyə çevrilir. Ben de mesela normalde birine kırıldığım zaman benim gerçekten kalbimi kırarsa sarı kart gösteriyorum ona. Ama bir daha aynı hata yaparsa kırmızı kart. Kırmızı kartı gösterdiğim zaman da hayatım boyunca bir daha onunla bir araya gelmiyorum. Oyundan da çıxardıram. Oyundan da çıxarıram. Nesildə məni süt göyərçilik adlandırırlar. Öz qohumlarımız, yaxınlarımız. Niyə? Onlar, mən babamın adını daşıyıram. Heç kəsi küslü qoymuram ümumiyyətlə. Bir nəsildə qırğın belə olası olsa, yəni mən gəlib onu sakitləşdirə biləsə adamım. Vay, vay, vay. Arzu xanım, mən belə başa düşdüm ki, bugün burada nə küsülü var, küsülülər də hamısı özü zəng eləyir, barışır, sən oxu. Sən oxu, qoy. İndi bu dəqiqə ekran qarşısında küsülülər varsa, Arzu xanımın bu mahnısından sonra götürün, yığın, deyin ki, barışdır. Küsülülər küsməyənlərlə. Küsülülülər. Yaz gəlir. Qoy barışsın küsənlər, talih sizə yarılsın, sevilənlər, sevənlər, yurdumuza yaz gəlir. Qoy barışsın küsənlər, talih sizə yarılsın, sevilənlər, sevənlər, şəkər bura, paxlama.